Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün sizə Xırdalan şəhərində Ağpaq yaşayış kompleksinə yaxın bir ərazidə belə bir 2 mərtəbəli, 4 otaqlı, tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz deməli kupçalı evdir, qaza suyu işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Təmir işləri yeni yekunlaşıb. Deməli bu gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda burada sağda yerləşir. Hamam tuvalet aksesuar olarak quraşdırılıb. Burada yerləşir evimizin mətbəxi, belə bir geniş mətbəxi var. Tam təmirli səliqəli evdir. Qiymət də münasib qiymətdir. Qiyməti irəliləyən dəqiqələrdə deyəcəm sizə. Birinci mərtəbə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbə tanış edim sizi. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Burada yerləşir evimizin ikinci mərtəbədə olan evimizin birinci otağı. Burası evimizin qonaq otağıdır. Belə bir geniş işıqlı qonaq otağı var. Gördüyünüz kimi pəncərələr hamısı açıqlıqdır. Heç bir maniyə kəsmir. Burada yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Bütün otaqlarda qonlu xətti çəkilib. Yeri laminatlı divarlarına aboy vurulub. Burada yerləşir evimizin ikinci mərtəbədə olan dördüncü otağı. Ümumilikdə 4 otaqlı tam təmirli evdir. Qazı suyu işığı çəkilib. Yaşayışa tam hazır vəziyyətdədir. Evimizin starter qiyməti 61 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.